Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Bugünkü tövsiyemiz kardeşler, büyük ehemmiyet kəsb edən, büyük önemli olan, bütün Müslüman kadın ve kişiye ait olan bir tövsiye olacak, bir hatırlatma olacak. Bu da İslam dininin ümumiyyətlə, istər kadın olsun, istər kişi olsun, əmr etdiyi məsələlərdəndir. O da bir müsəlmanın səliqəli olması. Bir müsəlmanın səliqəli olması. Bir müsəlmanın səliqəyə, səhmana fikir verməsi. Bu məsələyi deyərkən bir neçə məsələyə toxunmaq istəyirəm ki, hətta məsələ düzgün anlaşılsın. Bəzi adamlar səliqə deyəndə elə nəzərdə tutur, elə şey nəzərdə tutur ki, yəni sanki baxalı paltarlar, yüksək qiymətli geyimlər nəzərdə tutulur səliqə deyəndə. Bu deyil. Həqiqət bu deyil, qardaşlar. Səliqə deyəndə nəzərdə tutulan bir müsəlmanın paltarının pak olması, təmiz olması nəzərdə tutulur. Paltar köhnə ola bilər. Paltar ucuz qiymətə ola bilər. Amma təmizdirsə onu o paltar, onu geyinən, onu müsəlman təmiz olaraq geyinirsə, bu müsəlman səliqəli sayılır. Bugün bilirsiniz, səliqənin başqalarına böyük təsiri var. Eləcə də bunun əksi pintiliyin başqalarına böyük təsiri var. Peyğəmbər sallallahu aleyhi və səlləm təmiz libas geyinərdi. Peyğəmbər s.ə.v. necə ki daxilinin, mənəviyyətinin, qəlbinin, vicdanının təmizlənməyinə, saflaşmağına çalışırdısa, eləcə də Peyğəmbər s.ə.v. zahirinin təmizlənməyinə fikir verirdi. Ona görə şəriətdə gəlib ki, Peyğəmbər s.ə.v. deyir ki, cəhənnəm əhlinin əzab çəkməsinə ən çox səbəblərdən biri ayaq yoluna çıxarkən üstünə sidik qırıntıları düşməkdən çəkinməməkdir. Nəcasətdən qorunmaqdır. Baxın, səliqəyə, səhmana. Peyğəmbər s.ə.v. buyurur, İttəqül lə'anən, iki lənət olunan məqamdan qoruxun. Yəni, iki yer var ki, orada insanlar o əməl sahiblərini lənətləyirlər, onlardan olmayın. Onlardan biri الَّذِي يَتَخَلَّ فِي طَرِقِ النَّاسِ اَوْ فِي ظِلِّهِمْ Onlardan biri o kəslərdir ki, insanların körgələndiyi və yerdikləri yollara, ayaq yoluna çıxırlar. O kəslər ki, adamların körgələndiyi yerlərə və yerdikləri yerlərə gəlib orada ayaq yoluna çıxırlar, Peyğəmbər s.ə.v. onları lənətlənmişlər hesab eləyir. Səliqə səhmandır ki, hətta müsəlmandan belə bir xata, belə bir xoşa gəlməyən əməl meydana gəlməsin. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur فَثِيَابَكَ وَثِيَابَكَ فَطَحِّرْ وَثِيَابَكَ فَطَحِّرْ Amma paltarını təmizlə. Bütün necasətdən və bütün çirkinliklərdən. Ona görə bir kafir İslam'a girdiği zaman qusul olunması, qusul etməsi tələb olunur ondan. Çünki kafirlərdə taharətə riayət yoxdur. Təharətə riayət eləmirlər. Baxın, İslam ümmətindən götürüb bu dəqiqə dillər əzbər olan qərb hökuməti özünü inkişaf etmiş təqdim eləyən hökumətlər tuvalətdə təmizlənməyi, sudan istifadə etməyi İslam aləmindən götürüb. O zaman ki, babasil xəstəlikləri götürdü qərbi, şərqi, bütün kafir ölkələrini, bütün qeyri-müsəlman ölkələrini həkimlər tibbi inkişaf etdirəndən sonra baxdılar ki, əsas səbəbi bunun insanların təharəti su ilə etməməsidir. Muhammed s.ə.v. 1400 il bundan qabaq ümmətini öyrətdi ki, təharət lazımdır dəstəməzin səhihliyi üçün. İslam, baxın, səliqəyə, səhmana fikir verir. Peyğəmbər s.ə.v. bir gün bir kişini görür, saçı saqqalına qarışmış, toz olmuş bir vəziyyətdə deyir ki, bunun halı nədir? Niyə belədir bu? Ona deyin, getsin saçına hörmət eləsin. Getsin saçını yüsün, saçını darasın.
Peygamber sallallahu aleyhi ve sellem de sizden kim saç koyursa ona hürmet eylesin. Yani başında saç varsa ona hürmet eyle. Derviş kimi gezmeyin. Saçın biri ora tarafa geçsin, biri bu tarafa geçsin. Başın bir tarafı palçık olsun, bir tarafı toz olsun. Böyle gezmeyin. Bu pintilik sayılır. Saçını yüyeceksen, geçek darayacaksan, temiz olacaksan, tez tez çimeceksen, elhamdülillah, hatta günde 5 defa ihtiyaç olduğu zaman dəstəmaz almağımızın özü elə səliqə səhmandandır. Üstümüzə nəcisin düşməyindən qorunmamız səliqə səhmandandır. Baxın, özünü bəyənmişlərə bir çoxları tualetə çıxarkən adamın yarısı nəcis olur. Ayaq üstə çıxarkən tabi. Yəni, ayıbdır, mən təfsilata gedə bilmirəm. Ayaq yolla çıxır, vəssalıq tutardı. Nə yümək var, nə təmizləmək var. Bu adam nə olmadı? Bununla oturub dura bilərsən sən bir yerdə. Ha, bu adam nəzən oturub yemək yemək. Eləsir ki, əlli də yümür. Tuvalətdən çıxır, getdi öz işinə. Gedir, bir dənə sindi o çalır, yeri. Amma şəriətdə sən əminsən ki, taharət vacibdir. Bir müsəlman tuvalətə girdiyi zaman taharətsiz çıxması, taharət təmizliyə etməmiş çıxması mümkün deyil. Üstəlik də sağ əli ilə taharət etmək qadağandır İslamda. Yeməyin nə ilə yersən? Sağla. Salamı nə ilə, hansı əlindən verirsən? Sağla. Baxın, İslamda olan səliqə, səhman, bu heç bir dində, inancda sən bunu tapa bilməzsən. Ona görə qardaşlar, bugün gözəl dinimiz, yəni gözəl dinimizin bizlərə öyrətdiyi çox şeylər var. Biz görsək İslam aləminə bir çox müsəlmanlar bu gözəl əxlaqdan və bu gözəl səliqədən, səhmandan çox uzaqdılar. Bu qədər İslamda göstəriş olarkən görməməzlikdən gəlirlər. Riayət eləmirlər, fikir vermirlər bu səliqə səhman məsələsinə. Bunu təcrübə olaraq deyirəm qardaşlar. Bir çox məscidlərdə müşahidə oluruq, görürük müsəlmanların durumunu, görürük. Yəni, biri var ki, bu dinimizdə olmuyor, biz əlavə şey tələb eləyək. Biri var ki, bu bizim dinimizin əmrləridir və biz onu bilirik, amma əməl etmirik. Çatışmayan nöqtə də budur, düzgün olmayan nöqtə də budur. Ona görə bugün qərb ölkələri, xristiyan ölkələri, qeyri-müsəlman ölkələri, İslam ümmətini ən çox tənə etdiyi şeyləri pintiliklədir. Pintiliklə müsəlmanlara ittiham edirlər ki, siz geridə qalmışsınız. Yemək yeməyinizə bax, geyinişinizə bax, davranışınıza bax. Siz sanki çöldən çıxmış vəhşilər kimisiniz. Belə göstərirlər insanlara bizi. Saqqaldır, qardaş, əvvəlki dövrlərin imperatorlara baxın, ordulara baxın, saqqallı qoymağı kişilikdən görərlərdi. Hətta kafir orduları, kafir hakimləri, kafir komutanları saqqalı qoymağı kişiliyin kamilliyindən görərlərdi. Amma bugün fitrətlər pozulub deyə, yəni qadın, kişilər o qədər qadın meyilli olub ki, yəni kişilik insanda xarakter pozulub. Saqqalı qırxmaq, qaşları aldırmaq, dişləri yondurmaq, düdük şalvarları geyinmək, hətta yeriyəndə qadın kimi yerməyə çalışmaq, əllərin kişilərə baxırsan, barmaqları qadın barmaq kimi, nap nazik, bir dənə manikür qalıb sürtəsi. Gözlərinə, gözünün üstə qara çəkənlər zat. Mən bunu müsəlmanlardan demirəm. Ümumiyyətlə, insan cinsinin xarab olmağından, fitrətin pozulmağından danışıram. Yəni, bəziləri elə bilir ki, saqqal qoymaq, qardaşlar, dərvişdir, çirkinlikdir. Amma bu deyil. Mən demək istədiyim odur ki, saqqal qoyursansa, sən ona xidmət edirsənsə, darayırsansa, yürürsənsə, təmizləyirsənsə, bu həm kişiliyin, həm də təmizliyin ən yüksək səviyyəsidir. Müsəlmanları pintiliklə ittiham edirlər. Məsələ, bilirik ki, İslamda əllə yeyilə bilən yeməkləri sünnədir əllə yemək. Üç barmaqla yemək. Sən şorvanı üç barmaqla yiyə bilərsən, səhərdən axşama kimsən bir cəmi yiyib qutara bilməzsən, üç barmaqla şorva yesən. Burada, qardaşlar, İslam aləmində yanlış olan bir anlayış var.
Eşidiblər ki, sünnədə var əllə yemək, üç parmaqla yemək, amma bugünkü gündə gördüyümüz əksər vəziyyətlər elə deyil. Əllə yeyir, dirsəyinə kim yağ olur. Qolunun dirsəyinə kim yağ olur. Beş parmağın iki də eşidə bütün yeməkdə istifadə olunur. Bu sünnə deyil ki. Sən aşı götü, şarik kimi, top kimi yumurla at ağzına. Deyinə bu sünnədir. Harada gəlib belə sünnə? Səni görən, gərdən baxan qərbli başqa birisi, deyəcək, bax, bunun pintiliyinə bax, bütün ağzı burnu, bütün yağ olub. Bax, müsəlmanları gözdən salmaq üçün bəzi şeylər çəkirlər və bunu buraxırlar ki, medialara ki, cəmaat müsəlmanları pinti kimi tanısın. Məsələn, gətirirlər haradasa bir saqqallı deyək, birini çəkirlər, başında saçı zadı, toz, palçıq, üzü başı, nə bilim, his, kömür olmuş birisini gətirirlər. Məsələn, yemək yeyir, bu şəkildə belli zadını qaşıyır, ətini zadını qaşıyır. Deyirlər, bax, bunun gününə güzaranına. Sonra gətirirlər başqa bir qərbliyi, kostüm şalvar, kalüstuq, üzünü başını qırxıb, saçını zadını polnu darıyıb, jeli, çəngəllə, vilka ilə, qaşıqla, belə kulturun oturub yemək yer. Sən deyirlər, bu müsəlmandır, bu da qeyri-müsəlmandır. Budur İslam yəni, gerçəkdən? Yəni, bir adamın başı palçıq, toz, ağzı, burnu, kömür, ətini qaşıya-qaşıya yemək yemək. İslamda var bu? İslamda bu yoxdur. Biz nəyi başa düşürük, qardaşlar? İslama ağlında problem olan, dinini bilməyən müsəlmanlara bu yolla təsir edirlər. Nəyindir o zaman? Müsəlman elə bilir ki, izzət onlardadır, onlara özünü oxşatmağa çalışır. Həm yeməyində, həm içməyində, həm danışmağında, həm geyimində. Halbuki İslam kultura, İslam mədəniyyətindən onlar öyrənirlər. Kitaba, sünnədən öyrənirlər onlar mədəniyyəti. Baxın, İslamda qadına tiktaban, kablokum deyirlər ona, kablok. Tiktaban, hündür davan geyinmək İslamda yoxdur. Haramdır bu. İslam bunu qadağan eləyib. Nə üçün, qardaşlar? Çünki qadına bu zərərdir deyə. Bugün bir çox təbii yolla doğa bilməyən qadınlar, hasılar ki, gedib əməliyyatla doğurlar və yaxud da sonsuzluğa düçar olmuş qadınların əksər halda xəstəliyini müayənə edəndə deyirlər ki, bu qadın tiktavan geyinməkdir bunun təbii yolla doğa bilməməsinin və yaxud da sonsuzluğuna, sonsuz olmağına səbəb. Baxın, İslam dinindən götürürlər. İslam dinində olan qadağanların həqiqi hikmətini görürsən, onlar anlayandan sonra buna tətbiq edirlər. Halbuki dinimizdə hər insanlara fayda verən şey, hər şey var. Baxın, qardaşlar, gözəl görsənmək bir müsəlmanın bugünkü gündə səliqəli bir geyimdə olması həmçinin dəvətin növlərindən biridir. Bu cür şübhələr yayanlara rəddiyədir. Gerçəkdən deyirəm. Yəni, İslam ümməti mütləq İslamda olan mədəniyyətə fikir verməlidirlər. Yemək qaydası, içmək qaydası, danışıq qaydası, yolda yürüş, gediş qaydası, paltarın geyinmə və s. kimi. Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün geyindiyi libasların heyəti, şəkili hamısı bizlərdə gəlib çatmışdır açıq-aşqa. Bir nəfər, məsələ bugün ən çirkin əməllərdən biri nədir, qardaşlar? Xüsusən də namazlarda. Yəni, bunu çox təəssüf olsun ki, demək məcburiyyətindəyəm. Çünki şəxsən insan əziyyət çəkir bundan. Bir insan ətirlənməmiş, təmizlənməmiş gəlib səhvdə namaza durması. Məsələ, gedir, işləyir. Təbii, işləyən adam tərləyə bilir üstünə nəsə tökülmüş olur və s. kim, iş paltarıdır. Mən sadə demirəm ki, sən yəni ən baxalı paltarlarını get stroykada, yəni ev tikəndə geyinginə. Xeyr, iş paltarı var. Amma bir insan işlədirsə, tərlədirsə, hiss elədirsə ki, bu insanda artıq iy var, əziyyət verən iy var, gəlib o cəmaatın arasında səhvdə durması düzgün deyil. Və yaxud da ayaqqabı, naskilər var, bəzi insanlar o naskı geyinir, corab geyinir ayağına, amma xəstəlik ola bilər ki, iyi gəlir ayağından, ola bilər ki, uzun müddət çıxartmayıb. Sən o şəkildə gəlib səhvdə durma.
Çünkü sen bugün ayak koyduğun yere başkası secde edecek bugün. Veyahut da orada sefteken sen cemaate eziyet vereceksen. Ona göre Peygamber sallallahu aleyhi ve sellem der ki, sizden kim soğan ve sarımsak yerse bizim namazlıklarımıza, mescidlerimize yakınlaşmasın. Yani başkası eziyet çekmesin diye. Düzlüğü kardeşler. Ona göre fikir verecek ki, ağzımızdan iyi gelmesin. Dişivi yemeğine maraqlanacaksan, Muhammed sallallahu aleyhi ve sellem hatta son anında dünyasını değişerken en son işlettiği şeylerden biri neydi? Neydi? Misvak idi. Ona göre diş temizliği o da çok önemlidir. Misvak varsa misvaktan istifade edin. Misvak yoktursa ne de onun adı? Çotkadır, pastadır, onlardan istifade edin. Ağzını seher akşam temizle. Veyahut ihtiyaç olduğu zaman temizle. Sehlenkarlık etme. Sen bunu öyle görme ki bu ihtiyar sahibisin. Hayır, dinin senden temiz olmanı talep ediyor. Çünkü bazı adamlar var olabilsin, özü iyi hissedemir. Başkasıyla danışanda ağzının içine girip danışır. Kabağındayı adam ağzının az kalır, yıkılsın, ölsün. Ama diyebilmirsen ki kişi biraz çekil kenardan danış. Böyle, sen diyebilmirsen. Ayıptır yani. Ayıptır bu. Ve hemçinin hadis var Peygamber sallallahu aleyhi ve sellem buyurur. İnna Allaha cemilun yuhibbul cemal. Allah Teala güzeldir ve güzel olmağı da sevir. Ama Selige Sehman diyerken kardeşler israfçılığa yol vermeyeceksin. Bugünkü günde bazı Müslümanlar var gerçekten israfçılık hastalığına düçar olublar. İsrafçılık hastalığına düçar olublar. Yani kibir sebebinden, kibir sebebinden kardeşler bazılar var gedirler subhanallah. Bakalı bakalı paltar alırlar. Yani sanki böyle bir şey var da bu kıymete değir diye değil. Başa düştün mü? Yani bu da paltara bu kıymet verip diye bilinsin diye. Yani ben hayal olan şeyleri danışmıram. Ben fakt olan şeyleri danışıram. Fakt. Öyle Müslümanlar var ki etrafımızda öyle kardeşler var ki yani böyle diyek de özlerini beğenenler var ki eğer bir kardeş ona bir kardeşin una ihtiyacı olduğu, çöreğe ihtiyacı olduğunu bile bile ona desen ki git o kardeşe bir meşe un al, o kardeşe git gend al, o kardeşe git çöreği al. Min tane bahane getirecek imkanı yoktu. Ama gidecek bir tane ayağına krasovka, bir tane ayakkabı alacak, $1,000-$2,000 pul verecek. Seherden akşama kim kafelerde gebe oturup yiyip içecek, belki de gündelik kafelere veren pula baksan $300-$400 pula çatır. Ama bir insana $10 çöreği al diyende ona 1000 tane bahane getirecek imkanım yoktu. Eleleri var ki subhanallah yani bir kız bir evlenmek isteyende özünü kadına göstermekten ötürü 10 tane ayakkabını birden alır bir $5,000 verir ki yani desin ki bak bomba olandı da yani maşallah böyle el açıktı giyinip geçinir. Nedir bu? Bu riyakarlıktı kardeşler bu. Bu riyakarlıktı, bu israfçılıktı. Bu kibirdi bu. Ona göre alanda libası bir ilk növbede düşündüğün şey olacak ki verdiğin pula değer mi? Bazılar var Allah-u Akbar. Yani açık danışıram kardeşler gizli. Gizliğine yani böyle söz var derler mısmıs deyince Mustafa dedi. Yani örtülü danışmayı sevmirem. Ne de örtülü danışan adamları dinlemeyi sevmirem. Adamlar var ki arvadına gelir 6-7 bin dolara bir tane şuba alır. Şuba. Kardeş o demek değil ki senin pulun var illa almalısan. Abu Bakr radıyallahu anhu öz dövründe en varlı insanıydı. Umar ibn-i Khattab halifeydi. Bütün ordulara pul verirdi. Bütün ihtiyacı olanlara paltarında 14 yamak var idi. Muhammed sallallahu aleyhi ve sellem Allah Teala der ki istesen Uhud dağını senin için kızıl eleyerem.
Peygamber sallallahu aleyhi ve sellem istese evini kızıl kubiklerinden, kızıl taşlarından dikebilirdi. Bu demektir ki sen bunu eleyebilirsen etmelisin. Yani pulun varsa gelip 10 bin manat, 5 bin manat, 3 bin manat gelip paltar almalısın. Bu demektir ki sen imkanın varsa elemelisin. Vakti eleyebilirsen. Sen bakmalısın şeriat sana izin verir mi bunu etmeye? Bunu karıştırırlar. Diyende ki kardeş sen gidip 1000 dolar verme. 500 dolar verme ayakkabına. Dermem imkanın var. Ya sen Abdurrahman İbni Avf'dan, sen Abu Bakr radıyallahu anhudan, Osman İbni Affan'dan varlı değilsen. Onlar haşlamadılar ki çünkü kıyamet günü ilk soruşulan şeylerden pulu hardan kazanmışsan ve hara harcılamışsan. Hara harcılamışsan oradan hesaba çekileceksen. Bazı insanlar kardeşler reklama göre pula, mala pul verir. Ayakkabı, paltar reklama göre. Yani filan şirketin malıdır bu. Ona göre bunu alır. Modabazlık var İslam'da. Sual veririm, cevap verin. Evet. Sual veririm. Ses istiyorum ben. Evet. Yani kimese göre burada modabazlık var. Evet. Yani sen yemeğini moda, ben illa mesela filan restoranda yerim, oradan başka ben hiçbir yerim. Restoranını hoşlanmıram. İlla falan markanı giyinmeliyim. İlla falan markanı giyinmeliyim. Şöhrete göre sadece. Böyle şey var kardeşler. Ama böyle şey olduğu için İslam ümmeti bugün ayak altında kalır. Vallahi diyorum. Açık danışacak her şeyi. Bak bu şeyler olduğu için, modabazlık olduğu için, reklam ve riyakarlık, kibir olduğu için İslam aleminde ona göre parça parçadı bugün İslam ümmeti. Bakın Somali'ye. Ananın kucağında uşağı diri diri can verir. Ananın elinde bir parça çöreği yoktur ki uşağının ağzına versin ki hayatını kurtarsın. Anada süt yoktur ki uşağı özü yesin süt gelsin anaya. Gözünün kabağında uşağı kuruyarak odun kimi oduna dönür, tahtaya dönür uşağı ölür. Keçmiş dövrde olsa belki de biz bunu eşlerdik ki böyle bir hadise olup o kadar tesir elemezdi. Ama biz bugün gözümüzle bunu görürük kardeşler. Medyada görürük neler var. Afganistan'da balaca küçük hastalıklara göre, karın ağrısı hastalıklarına göre minlerle uşaqlar dünyasını değişir. Minlerle. Kaşmir'de ne kadar insanlar acından susundan kırıldı. İslam alemine baksan acından susundan bak hatta bazı ülkeler var bir kişi evinden çıkır gedir zibilhaneyi, zibili eşir ki belki atılmış sümük, belki atılmış çörek tapır ki hayatını kurtarsın. Eşir eşir zibili çörek tapabilmir. Ama bir tarafta bakın Müslümanların halına o kadar kökəlibler, o kadar şişibler, o kadar piylənibler ki bu yemekten içmekten o piyi eritmek için minlerle, yüz minlerle, milyonlarla pul sərf verirler. Bu piyi eritsinler diye. Bəzi ölkələr var, xüsusən də bəzi ərəb ölkələri. Atılan yeməkləri dənizə o qədər yemək atıblar ki, sahilə atıb o yemək, o yemək qalıntılarını dəniz gəlib onu qreyderlə, traktorlarla o atılan yeməklər kürüyüb aparıb ayrı yerə tökürlər. Müslüman bəzi İslam hökumətlərinin bəzi İslam hökumətlərində yaşayan varlıların zibilxanaya atdıqları yeməyi eğer onlar koruyup israfçılıktan uzak olup, aparıp Müslüman ülkelerine harcılasalar, aparıp Müslüman ülkelerine paylasalar, sen Müslüman ülkelerinde aç karnı olan Müslüman tapmazsan. At, zibile attıkları yemekleri. Bakın İslam ümmetinde, bugünkü günde, Allah'ın dininde emrolunduğu şekilde yaşayış olsaydı, Müslümanlar orta bir vaziyette olardı hamısı. Bakın kimisi varlıktan ölür, varlıktan, yemekten, yeme içmek onu patladı öldürür, kimse acından ölür. Ama evvel öyle değildi. Evvel öyle değildi. Bir Müslüman evinde bir yemek pişirende kişi diyerdi ki arvadına bir cem suyu artık tökünen ki komşumuza da pay verek. Bir kişi pazarda oturup satardı malını, bir mal sattıysa bakardı komşusu mal satıp bu satmayıp bu 10 manat pul kazandı, tutak çörek pulunu kazanıp klient gelende, müşteri gelende o satmazdı da. Diyerdi ki ben komşum hiç ne satmayayım. Git kardeş şimdi ondan al yine. Çünkü ahiret var, hesap var, kardeşlik var. Bugün her şey farklı olur. Bugün her şey maddi olur. Herkes istiyor özü yaşasın bu hayatta. Dert paylaşmak, kardeşlik, derdi çekmek, kiminse kaydına kalmak. Bu şeyler artık unutulup kardeşler. Çok yerlerde, ekser yerlerde.
kimle danışanda deyir ki belə bir diliyle deməsə də şey anlaşır ki mən düzəlməklə nə olasdır, hər kəs düzəlməsi lazımdır. Elə deyil. Hər kəs bir fərddir, hər özünü düzəlsə hamı düzələr. Amma hamı elə bir ki belə bir baxışı var ki o düzəlsin sonra mən düzələrəm. Bunu belə düşünmək lazımdır ki mən məsulam özümdən ilk növbədə mən düzəlməm lazımdır. Hər kəs belə fikirləsə düzələr hər şey. Allah köməyimiz olsun qardaşlar. Allah Azze ve Celle'den diləyirəm ki İslam ümmətin halını düzəltsin. İslam ümmətini Allah Azze ve Celle islah eləsin. Və bizi öz izzətimizə, öz rüşdümüzə, öz gücümüzə qovuşdursun Allah Azze ve Celle. Və Allah Teala'dan diləyirəm ki bizləri israfçılıqdan, pintilikdən, kibirdən və Allahın xoşu gəlməyən, Allahın razı qalmadığı şeyləri etməkdən Allah Teala bizləri qorusun. Vəsallallahu vəsəlləm və barik alə nəbinə Muhammed və alə əlihi və sahbi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.